44 günlük vətən müharibəsində çiyin-çiyinə döyüşən ata və oğulu izlədik, dinlədik. Əziz dostlar, indi isə sənət meydanında çiyin-çiyinə döyüşən, vuruşan, çalışan daha bir ata-oğul görəcək. Onlar isə bizim studiyamızda olacaqlar. Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının aktyoru, quruluşçu, rejissor, eyni zamanda Mədəniyyət və İncəsənət Universitetinin Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının və Xoreografiya Akademiyasının müəllimi hörmətli Nicat Kazımov, eyni zamanda onun oğlu Gənc Tamaşaçılar Teatrının aktyoru Sənan Kazımov buradadır. Hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Hər birinizi təbrik edirik. Nicat Məhəm, siz də bir atanın oğlusunuz, Sənan da sizin oğlunuzdur və məncə bu tarixdən hər birinizə pay düşür. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Sizi həm də iki qat təbrik edirik, çünki siz qeyd elədiniz ki, həm də Sumqayıtda bölünmüşsünüz. Bugün də Sumqayıtın yaradılması gündür. İki qat sizi təbrik edirik. Təşəkkür. İstəyirəm elə günün sualından başlayaq. Birinci sizə ünvanlamaq istəyirəm. Sizcə, indi siz atanızdan da nəsihətlər almışsınız, övladınıza da bir ata kimi nəsihət verirsiniz. Bir oğlan övladına verilməli olan ən vacib nəsihət nədir və niyə? Yəni, mənim fikrimcə ən vacib, mən çox məsləhət verməlidir ata əlbəttə. Yəni, həyat boyu nə qədər yaşayırıqsa, nə qədər həyatdayırıqsa, məsləhətlər durmadan davam eləməlidir. Amma ən əsas məsləhət istər oğlan evladı olsun, istər qız evladı olsun, fərq etməz. Düşünürəm ki, ona düzgün insan olmağa aşılamaq lazımdır, düzgün vətəndaş olmağa aşılamaq lazımdır. Əgər bir insan düzgün insandırsa, onda o bütün sahələrdə ilə düzgün olacaq və hər şey yerində olacaq. Sənan, yəqin siz konkret nümunələr gətirə bilərsiniz. Atanız sizə oğlu kimi, övladı kimi ən çox nəyi, məsələn, vaxtaşırı tövsiyə eləyib, məsləhət eləyib, nəsiyyət eləyib, bir tərbiyə olaraq nəyi siz də formalaşdırmaq istəyib? Çox şeyi. Əsasən, mən sənət baxımından götürsəm, ən çox nəsiyyət verdiyi bir şey olub ki, mənim kimdən problemim var, kimdən nə problem varsa, onun sənə heç bir aidiyyatı yoxdur. Sən çalış, hamı ilə mehriban ol. Çox da problemli olduğumuz adamla. Yox, yəni, kim nəsə pislu olsa falan, yəni o baxımdan. Yəni, çalış ki, hamı ilə mehriban olsa, mən də onu, o sözü həmişə mənim qulağımda sırğa kimi qalıb. Əməl eləyə bilirsiniz? Çalışıram mən. Yaxşı, siz atanızın sənətini davam etdirmək üçün teatrda aktor olmağa qərar verdiniz, yoxsa belə özünüzün də çox maraqlısı var? Yəni, bu maraq sizdə atanızın sənətindən mi yaranıb? Təbii ki, yəni gözümü açıb mən incəsənət ailəsində doğulmuşam. İxtisas seçiminə gəlib çatandasa, mən fikirləşdim ki, mən aktorluqdan başqa heç bir sənətə gedə bilmərəm, yəni ola bilmərəm. Belə. Amma bu asan olmayıb. Səhv etmirəm isə bir... 2 ilə yaxın siz mübarizə aparmışsınız ki, o sizin bu istəyinizə hə desin. Bəli, bəli. Razı deyil biz evladınız. Yox. Heç razı deyil. Belə sakit-sakit dayanmağına baxmayın, Nicat müəllim. Çomaqını nə tər vurubsa yerə deyib ki, olmaz, olmaz. Nicat müəllim, nə olsun istəyirdiniz evladınız? Valla, dəqiq deyə bilmərəm hansı peşəni. Yəni, biz onun təhsilinə çox diqqət yetirmişdik. Orta məktəb təhsilinə və istərdim ki, hər hansı bir ürəyi istəyən başqa bir sahəni seçsin. Tək ki, mənim sahəmdən bacardığı qədər uzaq olsun. Ona görə yox ki, mən öz sahəmi sevmirəm. Mən öz sahəmi, yəni teatrı, aktorluğu, rejissorluğu dəli kimi sevirəm. Amma bu işin həddən artıq çox çətinlikləri olduğunda, içində olduğuma görə daha yaxşı bilirəm. Qıraqdan baxanda çox maraqlı, həyatları çox maraqlıdır. Nə var ki, çıxdılar ki, kəlmə sözü əzbərlədilər səhnədə. Oynadılar neysə, amma bunların hansı əzablara, hansı streslərə əmələ gəldiyini mən çox yaxşı bilirdim və istəmirdim ki, evladım da həmin çətinliklərlə üzdəşsin. Pərdənin önü deyil, daha arxa tərəfinin çətinliklərini. Amma buna baxmayaraq, istər Mirsənan, istər mənim, yəni mən iki oğul atasıyam, istər Mir İsmail, onlar hər ikisi elə gözlərini açandan demək olar ki, çox kiçik yaşlarından, artıq səhnədə oynayıblar. İsmail indi nə ilə məşğuldur? Mir İsmail Memar İnşaat Universitetinin tələbəsidir. O da incəsənəti yaxın bir sahədir. Dizaynır, yəni rəssam dizaynır. Aktor kimi özünü belə sınamaq istəyi baş qaldırır onda? Yox, yox, min şükür. Onu bacarmışsın. Bir də mən bir məqamı diqqət edirəm, bunu yəqin ki, bir çoxları müşahidə edib. Səndən danışanda insan belə gözünü bağlasa, elə bilər ki, Nicat müəllim yenidən danışır, sadəcə bir neçə illər öncəki səsdir, biraz daha belə cavan səsdir. Bax,
atanızla daha başqa hansı ortaq gizli cəhətləriniz var ki, bu qədər bənzərdir Sənan? Fərqləri də deyə bilərsiniz. Ən kəskin fərqli cəhətlərinizi, ən ortaq cəhətlərinizi də deyinizə zəhmət olmasa. Onları indi bir-bir... Hansı məqamlarda eyni düşünürsünüz, eyni cür addım atırsınız? Hansı məqamlarda çox fərqlənirsiniz? Yəni, əksərən xarakterlərimiz oxşuyur bir-birinə. Amma bunu qırağdan baxan bir insan daha yaxşı deyə bilər ki, bizim hansı ortaq özəlliklərimiz var. Mən, məsələn, sözün düzü özüm fikir verən onun fərqinə vara bilmirəm. Bizim hansı oxşar yönlərimiz var. Yəqin ki, öyrəşmişsiniz artıq. Öyrəşmişsiniz, mən fərqinə deyilim. Sizcə hansı cəhətlər? Yox, mən də Mirsənanın dediklərinə razıyam. Misal üçün, bu yaxınlarda bir... Kim yadından çıxır? Kimsə deyir ki, yəni oğlun çox sənə oxşuyur da. Yəni zahirən deyir, mən özümü bu qədər yaraşıqlı bilmirdim. Eşitdiniz, oradan həm özünə yaraşıqlı dedi, həm oğluna yaraşıqlı dedi. Dolayısıyla çox gözəl itifat idi. Layiqsiz. Nicat müəllim, siz birlikdə layihələr işləyirsiniz yəqin ki. Bəli. Mən çox maraqlıdır. İstəyəcəm, Sənan da buna cavab versin. Bir yerdə işləmək necədir oğlunuzla? Sənan, siz daha çox məsuliyyət hiss edirsiniz atanızla bir yerdə işlədiyinizə görə, ya rahatlıq mı hiss edirsiniz, ya tanıdığınız insan sizə daha mı rahatdır və siz necə hiss edirsiniz oğlunuzla bir layihədə? Onun üstün və o çətin tərəfləri. Bizim birinci işimiz, yəni o belə deyək də tədbirlərdə oynamışdı tarixin canlı səhifələrində və s. və ilaxır. Amma ilk böyük işimiz bizim Mirsənanla pandemiyadan bir il öncə, yəni karantin rejimindən bir il öncə Tanrıya 14 məktub yeri gəlmişkən, dekabrın 4-ü həmin tamaşa oynanılacaq. Tanrıya 14 məktub, əslində, teatrada Mirsənanı mən gətirmədim. Yəni, teatrdan istədilər ki, Mirsənan bizim teatra gəlsin. Çox adam elə bilir ki, oğlumdur deyənə mən dartmışam yanıma. Yəni, belə bir şey yoxdur. Mən düşünürəm ki, öz bacarığına görə qiymətləndirilməlidir. Gəldi teatra və mən 14 məktubun məşqlərini artıq başlamışdım, Tanrıya 14 məktub tamaşasının. Özüm oynayacaqdım, aparıcı qismində. Orada bir obraz var, Oscar'ın əsas qəhrəmanı, başına gələn əhvalatları nəql eləməlidir. Özüm oynayacaqdım, sonra Mirsənan gəldi, Mirsənana verdim rolü, dublör kimi. Bir-iki məşq gördüm ki, o daha yaxşıdır və tamaşanın forması daha yaxşı tərəfə dəyişir. Çünki o gəncdir və gəncliyin özü artıq bir uduşdur səhnədə. Bir də ki, kəşki bütün atalar yalnız öz evladlarına məqlub olsunlar. Hə, amin. Yəni, və artıq obrazın mahiyyəti dəyişdi. Obraz dönüb oldu Oscar'ın ruhu. Yəni, Oscar'ın ruhu öz cismi haqqında nəql eləyir və maraqlı bir tamaşa alındı. Tamaşaçıları yeri gəlmişkən dəvət edirəm. Dekabr ayının 4-də opera studiyasında oynanılacaq Tanrıya 14 məktub və bu həftənin sonu 27-si yenə də opera studiyasında oynayacaq. Çünki öz binamız təmirdədir, Leyli və Məcnun tamaşası. Yəni, 27-si səhnədə məni görə bilərsiniz, ayın 4-ü isə Mirsənanı. Yəni, və indi hal-hazırda yenə də iş gedir. Qağayı əsərinin məşqlərini edirik. Mirsənan da orada Treplev rolünü məşq edir. Orada bir balaca çətinliklər olur. Elə səhnələr var ki, başqa aktör onu daha rahat izah eləyərsən. Öz oğlunun olduğuna görə bir balaca belə mentallıq önə çıxanda bir balaca çətinliklər çəkirəm. Səhnan, siz nə çətinliklər və yaxud asanlıqlar yaşırsa atanızdan bir yerdə? Bir medalın 200-ü var da, o bir sözünü də bir izləyək, eşidək. Atamla işləmək birincisi çox maraqlı rejissor olaraq. Yəni, mənə ləzzət eləyir tamaşaların məşqi, amma məsuliyyət hissi də var. Çünki mən onun oğluyam, digər aktorlardan daha çox işləməliyəm rolun üstündə, tamaşa üçün daha çox can yandırmalıyam. Bunun məsuliyyəti tamam ayrıdır. Yəni, ata-oğul münasibəti qırağdan o bilinməməlidir, görünməməlidir. Yəni, sırf rejissor-aktor münasibəti olmalıdır. O, biraz məsuliyyəti artırır. Sizin çininizin yükü digərlərindən daha bir pay çoxdur. Hə. Həqiqətən. Bir də, Nicat müəllim, siz də bir atanın oğlusunuz da. Bugün dolayısıyla sizin də bayramınızdır. Və mənə maraqlıdır ki, zamanında öz atanızdan aldığınız hansı tərbiyyə metodlarını, hansı, məsələn, oğula yanaşma metodlarını bugün siz öz övladlarınıza, oğullarınıza münasibətdə tətbiq etmişsiniz? Yoxsa bəlkə də siz tamam başqa üsullardan istifadə etmişsiniz? Tamam başqa. Tamam başqa.
Yəni Allah Nə idi o fərqlər yaxşı? Yəni fərq ondadır ki, mənim də düzdür uşaqlara vaxt ayırmaq elə çox böyük vaxtım olmayıb. Amma bacardığım qədər, yəni o evdə olduğum müddətdə ki, işdən gəlmişəm, mən bacardığım qədər hər ikisinə sevgi göstərməyə çalışmışam. Bacardığım qədər, yəni ki, istəmişəm ki, bilsinlər ki, mən onları nə qədər çox istəyirəm, onlar mənim üçün nə qədər dəyərlidirlər, nə qədər önəmlidirlər. Amma mənim atam o hissləri çox az göstərirdi, rəhmətlik. Yəni, bəlkə də özümün balaca bir acdığım olduğuna görə ona, mən evlatlarıma daha çoxunu etməyə çalışmışam. O ki, qaldı bayaq teatrdan söhbət getdi, mən yenə də qayıdım. Teatrın bütün gənc aktorları mənə elə öz oğlum kimidir, öz evladım kimidir. Yəni, həqiqətən, əksəriyyətinin evlatları mənə baba deyirlər. Baxmayaraq özüm elə baba deyiləm, amma neçə illərdir artıq mənə baba deyirlər. Yəni, aktorların evlatları. Onun üçün də, yəni, sadəcə bacardığın qədər hər bir işdə, yəni teatrda da əslində bu sevgi çox önəmlidir. Evlatlarıma qarşı da belə olmağa çalışmışam. Mən əslində qeyd eləmək istəyirəm ki, bir nəsil özündən əvvəlki nəsildən fərqli tərbiyə verməsi, bir qədər dəyişikliklər eləməsi çox normaldır. Çünki cəmiyyət dəyişir, cəmiyyətin tələbləri dəyişir və biz 10 il əvvəl, 20 il əvvəldəki cəmiyyətdə yaşamadığımıza görə artıq bu cəmiyyətdə tərbiyə olunan uşaqların da tərbiyəsində müəyyən yanaşmalar dəyişməlidir. Təbii ki, biz ata-babalarımızdan gələn bəzi vacib nüansları da qoruyub saxlamalıyıq, amma mütləq dəyişikliklər də olmalıdır ki, böyütdüyümüz uşaq da bu cəmiyyətin tələblərinə uyğun böyüyə bilsin və bu cəmiyyətdə yaşaya bilsinlər. Teatrdan bağlı danışırsınız. Mən istəyirəm mütləq teatr sevənlər üçün bunu qeyd eləyək ki, çox şükür pandemiyadan sonra artıq teatrlar işləməyə başlayıb. Necə oldu həmin bu fasilədən sonra teatra qayıtmaq? Yəqin ki, çox xoşbəxtsiz artıq qayıtdığınıza görə. Aydın məsələ, çox xoşbəxtik. Həm də narazılıq olmasın, çox yorğunuq çünki. Çünki işlər həddən artıq çox artdı. Yəni, onların hamısını çatdırmaq, yerbəyer eləmək. Hal-hazırda mən Gənc İmanışlar Teatrında həm Qağayı tamaşasını hazırlayıram, həmi artıq 2 ilə yaxındır ki, bir müddətdə oynanılmayan tamaşalardır. Məsələn, Leyli Məcnunun məşqəri gedir, 14 Məktubun məşqəri başlamalıdır, oynanılacaqdır. Yəni, bayaq qeyd elədi o universitetlərdə dərs demək. Bunların hamısı çatdırmaq baxımından, vaxt çatdırmaq baxımından Konservatoriyanın Bakı Musiqi Akademiyasının 100 illiyi ilə bağlı hal-hazırda Sevil Operasını hazırlayıram. Yəni, o da bir işdir, Nizamir ilə bağlı. Ay, maşallah, tək ki, həmişə işləriniz çox olsun. Amma min şükür ki, iş var o evdə oturmaqdansa. Yəni, darıxmışdıq tamaşaçılarımız üçün. Çox istərdim ki, teatrımız biz öz binamızda qəbul edə bilmirik tamaşaçılarımızı. Tez bir zamanda təmiri başlasın, bitsin ki, biz öz binamızda qəbul edək tamaşaçılarımızı. Amma hal-hazırda bizim tamaşalar mahnı teatrında, kukla teatrında, aktyorlar evində və sırf mənim tamaşalarım, bir neçə tamaşam, yəni bayaq saydım, Leyli və Məcnun, 14 məktub, onlar Bakı Musiqi Akademiyasının opera studiyasında oynanılır. Çox sağ olun, çox təşəkkür edirik sizə. Bir daha sizin hər ikinizi oğlan evladı günü münasibəti ilə təbrik edirik. Təşəkkür edirik. Nicat və Sənan Kazımovlar bizim qonağımız idi, əziz dostlar. Oğul evladları günündə onlarla elə ata-oğul münasibətlərindən danışırdıq. Sonra da bir fürsət tapıb teatrdakı yeniliklərdən də xəbər aldıq. Bugün oğul övladları günüdür və oğul övladları ilə bağlı lap dədə-babalarımızdan çox gözəl misallar var. Bugün hələ də aktuallığını qoruyan və qorumayan misallar da var. Gəlin görək ataların nə sözü var.